İnan İlham Əliyev məni elə bir günə qoyub ki, o günü anayadan soruşmuşam ki, atamın adı nədir, nə olub. Dünən Putin yığıb, demişəm, anayanın əri eşidir. Deyib, ə özündəsən, uşaq paşik. Mən də qayıtmışam ki, məni buralarda görməmsən, çoxdandır yoxam buralarda. Gecə durub anayanı yanımda görmüşəm. Demişəm, az sən kimsən? Abacı, mənim pastelimdə nə gəzirsən? Üzümə suzad vurub məni ayıldıb. Ay. Gedib o günü qonşunun qapısını döymüşəm. Demişəm, paşik, sizdə yoxdur. O da deyib, paşik, sənsən də. Demişəm,